Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken prezident İlham Əliyevə zəng edib. Telefon söhbəti zamanı Ağdamxancandı və Laçınxancandı yollarının açılması ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Dövlət başçısı vurğulayıb ki, Ermənistan və onun Azərbaycanın Qarabağ bölgəsində yaratdığı və dəstəkləməkdə davam etdiyi qontarma separatçı rejim Ağdamxankəndi yolunun açılmasına qərəzli şəkildə imkan vermir və bu yoldan istifadənin qarşısının alınması üçün süni maneə və əngellər yaradır. Beynəlxalq Qırmızı Xaç Komitəsinin xətti ilə bu yolla yüklərin daşınması barədə əldə olunmuş ilkin razılaşmadan imtina edib. Prezident qeyd eləyib ki, Ağdamxankəndi yolundan istifadədən bu formada imtina etmək siyasi manipulyasiya riyasıyadı və həmin ərazidə guya humanitar yaxud qida böhranının yaşandığını iddia etmək üçün məqsəd yönlü yalandı. Ağdamxankəndi yolunun açılmasından sonra Azərbaycanın gömrük və sərhəd nəzarət rejimi qaydaları tətbiq edilməklə Laçınxankəndi yolu açıla bilər. Prezident İlhaməliyev vurğulayıb ki, dövlətimiz tərəfindən separatizmin bütün təzahürləri qəbul olunmazdı. Dövlət başçısı qeyd eləyib ki, Azərbaycan tərəfi ilə razılaşdırmadan Ermənistan tərəfindən Azərbaycanın Laçın sərhəd keçid məntəqəsinin qarşısına Humanitar təyinatlı olduğunu iddia etdikləri yüklərin gətirilməsi Azərbaycanın daxili işlərinə qarışmaqdır. Ölkəmizin ərazi bütövlüyünə və suverenliyinə hörmətsizlikdir. Azərbaycan prezidenti Ermənistanın bu kimi siyasətinin sülh müqaviləsi üzrə danışıqlara ciddi zərər vurduğunu bildirib. Dövlət başçısı Azərbaycan Qızıl Aypara cəmiyyətinin xətti ilə həmin əraziyə ərzaq yüklərinin çatdırıldığını, lakin qanunsuz separatçı rejimin bundan imtina etdiyini bildirib. Prezident İlhaməliyev Azərbaycanın Qarabağın erməni əhalisinin nümayəndələrinin reintegrasiya məsələləri ilə bağlı müzakirələrin aparılması üçün paytaxt Bakıya və ölkəmizin digər şəhərlərinə dəvət edilməsinə baxmayaraq, onların bundan imtina etdiklərini xatırladıb